Mənim 3 övladım var. Çoxları tanıyır. 2 övladım problemlidir. Baxın bu autizmdir bu oğlum. Bu autizmdir. 9 yaşına keçib danışmır. O Leyla Əliyevanın iti bizdən yaxşı dolanır valla. Şikayətiniz nəyə bağlıdır? Ona verilən, ona xərclənən pullar heç mənim uşağıma valla yoxdur xərci. Gəldilər yenə qoy söz. Bu üçüncü niyə bağlıyırsınız siz? Nəyə bağlıdır? Bunun qəbulası var. Uşaqlarımın müalicəsindən gəlmişəm. Üzlərində bağlıdır, elə bir ninjadılar. Valla heç nə ki, üzlərini tanımasınlar. Keçmirəm, qoy sözümü deyim. Ona qoymuşsunuz, burada deyək. Demək istəyirəm ki, baxın, indi resip mənim sumkamdadır. Mən o dərmanları ala bilmirəm. Bugünləri polis gəlmişdi. Polis gəlmişdi ki, uşaqların dava dərmanına kömək eləyəcək. Mən də burdan demək istəyirəm ki, bu ölkəni polislər idarə edir. Başa düşmədim. Mən qanunla sosial yardımı elə kəssinlər ki, mən uşaqlarımı saxlaya bilim. Yəni, bunu axıra kimi tələb eləyəcəm. Hədə qorxuları baş tutmadı. Dəlxana söhbətinlə mən qorxmadım. Ondan sonra, nə bilim, gəlib evdə başını kəsəcək, bundan da mən qorxmadım. Mən daha da irəli gedib uşaqlarımın haqqını tələb eləyəcəm, bunu bilin. Ümumiyyətlə, sizin uşağınız əlilliyi alırdı. Əlilliyi mən dava qırığından almışam, bunlardan olsa heç verməzdilər. Dava qırığından almışam. Ara keçirəm, gözləyin də. Qoy bir sözümüzü deyək. Yəni ki, uşaqlarımın müalicəsi tələb edirəm İlham Əliyevdə. Bir dəqiqə uşağı incitmir. Evdə mən uşaqlarımın müalicəsini axıra kimi tələb edəcəm, geri çəkilməyəcəm, bunu bilin. Bunu bilin, sosial ilə kəsinlər ki, mən uşaqlarımın dərmanını ala bilim. Ona buna niyə müddət olmalıyam? Neft ölkəsidir, zaman açından öldürür uşaqlar. Uşaq bunu tələb edirəm. Videolarımızı vaxtında izləmək istəyirsinizsə, YouTube kanalımıza abunə olun.